İki gündür payızın qızılına iri addımlarla addımlayırıq. Payız istidən bezənlərin, balıq və xəmir yeməkləri sevənlərin, romantik bu havanı bəyənənlərin fəslidir. Payız elə kulisin də fəslidir. 7 gün 7 gecə bitdi. Yenidən baxdıqca baxılan kanalda bir yerdəyik. Xoş gördük. Bugün də yeni seriallarımızdan, verilişlərimizdən, köhnə seriallarımızda baş verən yeniliklərdən danışacağıq. Nələr olacaq, nələr? Bilmək istəyirsiniz, onda yaxın gəlin. Çünki sizin ATV kulis başladı. Son həftələr səs-küy salan Barama serialının çəkilişindəki gərgin anlar. Uzun illərdir görünməyən söz ustadı Akşın Fatih ilə... Niyə meyxanadan uzaqlaşdı Akşın Fatih? Akşın meydan uzaqlaşdı, amma xanədədir. Açıq söhbətim. Mənim üçün çox cılızdı meyxana. Qardaşlar serialının kulisində baş verənlər. Ay, gerizəkalı qadın, odaya girərkən qapını taqqılatmaq lazım oluyor. Türkiyəli müğənni Pətək Dinçöz'ün ATV kulisə özəl müsahibəsi. Pətək Dinçöz ATV kulisdə baxımlı-baxımlı necə proqramlar dilər. Senarist aktrisa Reyhan İsayevanın səmimi etirafları. Biraz köbü çıxar, dərs alıram ondan. Bütün bunlar və daha çoxu birazdan ATV kulisdə. Verilişimizlə bağlı rəy və ismarıcılarınızı Instagram səhifəmizə yazıb göndərə bilərsiniz. Verilişimizi sona qədər izləyin, çünki Instagram rubrikamız olacaq və Instagram rubrikamızda sizin də rəyiniz səslənə və göstərilə bilər. Nə qədər ki, siz də kimdən küsü cavanlığım deyib ömrünüzün ən gözəl çağının arxasınca məyus-məyus baxmamısınız, durub dəniz kənarı Milli Parka gəlin. Cavan 2-3 ay bundan əvvəl yaranıb və gənclərin problemlərini həll eləməyə çalışacaq. Bu festivalımız bizim ilk tədbirimizdir və bu festivalı keçirməkdə məqsədimiz odur ki, musiqini küçəyə gətirək. 2 gün davam eləyir, Xəzərin sahilində adlanır və ona görə də biz bulvarı seçdik. Xəzərin sahilində bunu keçiririk. 6 səhnə seçmişik və 6 səhnədə 21-dən çox qrup olacaq 2 gün ərzində, axşam 7-dən 10-a qədər şəhərimizin qonaqlarının dəhalində bu festivalı izləməyə, musiqiyə qoşulmağa dəvət edirik. Həm cəmiyyətimiz, həmçinin müxtəlif dövlət strukturları, orqanları küçədə musiqi ifasını, gənclərin bir yerdə toplaşmasını kifayət edə loyal qarşılasınlar və gənclərin həyatı bundan sonra daha maraqlı olsun, belə tədbirlər bundan sonra da daha çox olsun. Məncə maraq yaxşıdır belə festivallara. İstəyərdim ki, belə festivallar çox olsun. Musiqi və ritm yollarını ruhun gizli küçələrində tapır deyib çox bilənlər. Elə bizim gənclərin əksəriyyəti də son illər ruhunun qidasını küçələrdə, yollarda axtarırlar. Təkcə zövq almır, həm də şəhər sakinlərinə zövq bəxş edirlər. Bu festivalın məqsədi mən düşündüyüm qədər bizim cavanların arasında musiqinin səviyyəsini qaldırmaq və musiqinin gözəl janrlarını bizim cavanlara belə deyək, tanıtmaq ki, bizim Azərbaycanda da gözəl qruplar var, gözəl janrlarda işləyirik və bizim cavanlar sadəcə yaxşı musiqiyə qulaq asınlar. Belə bir tədbirlərin olması təbii ki, bizim belə deyim də, o gərgin işlərdən sonra daha lazımlıdır. Çox gözəl bir tədbirdir, maraqlı da keçir. Əladır məncə, superdir. Yəni, aktivlikdir hər insanda, yəni, əladır, mən çox xoşladım. Əgər siz də özünüz üçün oxumaqdan bezib, mənim kimdən nə əksiyim var, qoy istedadımı el aləm görsün deyirsinizsə, festivalda sizin üçün də mikrofon ayrılıb. Çox gözəl, yəni səhnə, biz yuxu eləyirik, musiqiçilər özləri tanınır, çox yaxşıdır. Oxuyub oynamaq ola bizim ulduzlar orada olmaya, əlbəttə ki, mümkün deyil. Qalim, ədəm, kim çatır, inim, ədəm.
6 səhnədə və yəni bütün saatlarla çıxış eləyirlər və baxın nə qədər bizdə istedadlı bir uşaqlar var. Məncə biz tez-tez eləməliyik ki, maraq olmasa da maraq olacaq. Əgər festivala qoşulmaq fikrinə düşsəz, məşhurlarımızın da performansına şahid olacaqsınız. Çox vaxt deyirlər ki, dostla qardaş ola bilərsən, amma qardaşla dost ola bilməzsən. Çox təzadlı fikirdir. Məncə elə yad insanla da qardaş dost olmaq mümkündür. Sadəcə dostluq, qardaşlıq elədiyimiz insan gərək bu münasibətin dəyərini, etibarını qoruya bilsin. Necə deyərlər, qardaş da gərək qardaş olsun, qara daş olmasın. Daşınız ağ, qardaşlığınız dağ kimi olsun. Amma heç kəsə dağ çəkməsin qardaşlığınız. İndi isə yollanırıq qardaşlar serialının kulisinə. Qardaşlar ATV kulisdə! Qardaş dediyim bir-birinə arxa dayaq olar, dar günündə kömək əlini uzadar. Deyəsən, bu məsələnin bizim qardaşlara heç adiyyatı yoxdur. Çünki keçən mövsümdə bütün günü işləri gücləri bir-birlərinin quyusun qazmaq olan qardaşların görəsən yeni mövsümdə hansı yenilikləri var? Görəsən bu dəfə kim kimin qazdığı quyuya düşəcək? Gəlin öyrənək. Gen qaz, dərin qaz özün düşərsən deyib ata babalarımız. Amma bu misalı bizimkilər çoxdan unudublar. Yoxsa niyə simsar olub çiyin-çiyinə işləmək əvəzinə bir-birinə badalaq gəlsinlər ki? Doğrusu el misallarından ard-arda sıralayıb qardaşları barışdırmağa çalışardıq. Amma ki nə fayda? Kulisin sözünü çətin eşidələr. Kəş böyükdən, balacadan, ortancıldan bir qardaşları dolaydı. Bəlkə axsaqqallıq edib məsələni kökündən həll edəydi. Üçüncü qardaşımız gəlib Rusiyadan. İmkanlıdır, pulludur. Novruz onu belə mənimsəmək istəyəcək. Novruz bayramı qardaşına görüşdürmür mübarəklə. Bildirmir qardaşıdır. Yəni, özü onun pulu mənimsəyəndən sonra görüşdürəcək. Yəni, açıqlaması belə olacaq sayıda. Mübarəyin gəlişi, ola bilər ki, bunların münasibətin qaydaya salsın? Dostlaşmağını deyirsinizsə, yəni qardaş kimi bilən aparmağını deyirsinizsə, bu ailədən əlimiz üzüm. Bu ailə real Azərbaycan ailəsi deyil. Üç qardaşın dərdi bir qırağa, onları necəsə yola gətirmək olar. Üç gəlinin bir damın altında mehriban dolanmağına nəinki kulis, heç kim zəmanət verə bilməz. Üstəlik də o gəlin Katyadısa. Burada, boşum, bilmirəm nə olacaq, onun deviyim qoy maraqlı olsun. Yəni, oradan da maraqlı olacaq Katyanın gəlişi. Yəqin ki, nəsə orada baş verəcək. Katya xanım bizim Moskvada olan illərdir itkin düşmüş qardaşımızın arvadıdır. Hə. Də rəsmidir, qeyri-rəsmidir, onu hələ dəqiqləşdirməmişik. İrəliyən seriallarda bilinəcək. Ötən mövsümdən fərqli olaraq Novruzun üzü yaman gülür. Xeyr ola, görən nə məsələdir? Bu il Novruzun pulu babatdır. Yəni, çox gözəl pulum var. Keçən sezon mənə elə deyiləri zülümün əvəzini çıxacam. Ona buna bədbəxt, bədbəxt deyən topuşu, zadəganı qatdalayacam, amma belə bükəcəm hamısını. Sizcə bu meqamda serialın Zadəgan xanımının cavabı gecikər? Əlbəttə yox. Türk seriallarına baxmaqdan Türkiyə yazışını olmuşam. Yəni, Türk dində danışacam bəzi sözləri, amma özüm kimi danışacam. Gəl! Surna, nə takıdıraq salmışsan ağac dələn kimi, hə? Nədir bu belə? Öncə nəzərə çatdırım ki, ay geri zəkalı qadın, odaya girərkən qapını daqqılatmaq lazım oluyor. İkincidə, görmüyor musun, ben ailə fotoğrafımızı duvara mıqlıyorum. Sonra gəl, sən bu evdə şübəyə qalırsan, başa düşürsən, sənə kim icazə verib ki, bu şəkli divara asasan? Mən icazə aldım burada, yaşayıram, ben vururum. Senin portretimizi mənə bilir. İlk mövsümdə süfrəsindən badımcan əksiyi olmayan Durna xanım serialın ikinci mövsümündə əsl evdar qadın kimi stola hər naz neyməti düzdü. Bəs görən indi menüda nə var? Yumurta. Yumurta nə bezdirəcək sizi? Yumurtalar bahalaşacaq, çünki yalnız və yalnız evimizdə yumurta yiyilir. Siz uğurlar az buyurun, bir istoriya deyək ki, tez oldu, başlayın, çəkək. Deyəsən, bu mövsüm evin favorit gəlini nazlı olacaq. Necə deyərlər, bağda əri yolanda salam məlik də çox olar. Novruz biraz pula düşkün insandır. Tək Novruz yox, elə bayramın özü də. Məsələ, həmin o acgöz bayramı, acgöz Novruzu elə evimdə saxlayıram. Yəni, belə deyək də, biraz tamaşaçı tərəfindən yaxşı qarşılanmaya bilər, amma bu həyatı yaşayan insanlar var. Allah, məni bura yığ kirayə pulunu ver, kirayə pulunu. Nə qədərdir kirayə pulu?
600 man. Ərəblərə 400 verim, mən 600-ə. Qiyməti özüm qoymamışam, mənim dədəmiz qurban girdi yuxuma. Dedi ki, qardaşın orada qalıb, çöllərdə qalıb. Gətir onu, qalsın evində, o da 600-dən aşağı düşürəm. Rejissor dəyişikliyi yaşansa da, qardaşların kulisindən gülüş səsləri əksik olmur. Hamı əvvəlki qaydada iş gücünə davam eləyir. Hətta bunu serial üçün yeni nəfəs belə hesab edənlər var. Bunu bir yemək kimi düşünün. Hər insan öz istədiyi ingredientləri həmin yeməyə qatır. Rejissor bizim yeməyimizi dəyişməyə gəlməyib. Yeməyin servisini, süfrəyə necə gəlacağını dəyişdirib. Nə eləyiriksə daha yaxşısını eləyirik. Daha yaxşısını gətirdik. Əgər Tərlan bugün gedəcəksə, mütləq ondan daha üstün aktor gələcək. Əgər, məsələn, Sabala bizim səs rejissorumuz gedəcəksə, belə rejissorumuz gedəcəksə, ondan daha üstünü gələcək. Aşağı geri qayıtmaq mümkün deyil ki, 90-lara qayıdaq. Biz kulisi bitirdik, amma onların bitirmək fikri yoxdur. Gözünüz qardaşlarda olsun. Baxın, bacan axlara da baxın, qız atasına da baxın, amma söz qardaşlara baxalımlar. Nə sözü selbə eləməkdən çəkinirlər, nə reyting döyüşünə çıxmaqdan. Buradan qız atasına Nərgiz xanıma demək istəyirəm ki, Nərgizlə bizim həmişə intriqamız var. Bu il qız atasını keçəcək, əmin ol Nərgiz. Yaxşı, möcəm ol. Cücəni isə payızda sayarlar. Odur ki, darıxmayın, sayıma bir şey qalmayıb. Biz söhbət etməyi sevən xalqıq. Bir fincan çay, bir də uzaq bir tanış bəs eləyir ki, saatlarla müxtəlif mövzulardan söhbətləşək. Danışdıqca da cuşa gəlirik. Amma danışanda da gərək xoş mövzulardan danışasan, qeybətdən uzaq, səmimi və düzgün söhbətlər eləyəsən. Burada söhbət eləyənin siması, səsi və xasiyyəti də önəmlidir. Yeni mövsümdə məlahətli söhbəti siması ilə baxdıqca baxılan kanalı məlahətləndirəcək aktrisa Məlahət Abbasovanın məlahətli söhbətlər verilişinin kulisinə gedirik. Dünən keçmişdi, sabah məhçul, bugün isə hədiyə. Odur ki, bizə verilən zamanı dəyərləndirib ən gözəl şəkildə yaşamaq lazımdır. El ATV-nin də məqsədi budur. Sabahdan axşama gününüzə əyləncə qatıb mənəvi zövqünüzü inkişaf etdirib, marifləndirib xəbərdar etmək. Artıq bu qəbildən olan verilişlərin sırasına daha biri qatılır. Xəbəriniz olsun ki, artıq ATV ilə axşamlarınız məlahətli olacaq. Mən bugün Türkiyənin ən böyük teatrında rəhbərlikdəyəm. Bilirsiniz ki, direktor müavinəyəm və bugün seriallarda tanıdığınız aktyorların hamısı bizim teatrın aktyorları, aktrisalarıdır və onların heç birisi Azərbaycanı görməmişdi. Mən belə bir təkliflə, belə bir layihə hazırlayarsam qəbul eləyərsiniz. Onlar da hamısı təmənnasız qəbul elədilər və çox asanlıqla da gətirirəm. Məqsəd burada iki dövlət, bir millət adına iki ölkənin dəyərli sənət insanlarını qovuşdurmaqdır. İlk dəfə bir proqram hazırlayıram Azərbaycanda. Uzun illərdir mənim proyektim idi, layihəm idi. Onun bugün basın mətbuat konferansı var və həyəcanlıyım əlbəttə ki. Mətbuat konferansında ATV-nin İctimai-Siyasi Məsələlər və İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri Turan İbrahimov verilişin əsas məqsədi barədə jurnalistlərə geniş məlumat verdi. Verilişin məqsədi, yəni Türkiyədən sənətçiləri Azərbaycana gətirib, Azərbaycanda veriliş eləmək, reyting qazanmaq deyil. Türkiyədə tanınan simaları, Türkiyədə nəticə itibarıyla ictimai rəyə təsir eləyən şəxsləri Azərbaycana gətirmək, burada Azərbaycan mədəniyyət nümayəndələri ilə, incəsənət xadimləri ilə bir verilişdə görüşdürmək və nəticə itibarıyla bu tanışdığı qaynaşmanı birbaşa əhalinin, tamaşaçının gözünün qarşısında reallaşdırmaqdır. Bu şəxslər də Türkiyəyə getdikdən sonra istər-istəməz, yəni nəticə etibarilə, yəni Azərbaycan üçün lazım olan yerlərdə lazım olan fikirləri deyən şəxslərə çevirəcəklər. Yəni bir növ artıq lobbici fəaliyyəti ilə məşğul olacaqlar və ATV kanalında yayınlanır, amma Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi bu layihənin həyata keçməsinə tam dəstəyini verir. Günün sürpriz adı isə Türk estradasının məşhur siması Pətək Dinçöz oldu. Qardaş ölkədən məhz ATV-yə məlahətli söhbətlərə qonaq olmaq üçün təşrif buyuran müğənni mətbuatın diqqətindən xeyli məmnun görünürdü. Konfransın ardından sarı uzun libası ilə günəş kimi parlayan ulduz çəkilişə hazırlaşmaq üçün kulisə yollandı. Elə biz də getdik məlahətli söhbətlərin ilk çəkiliş prosesinə şahid olmağa. Əgər biz bir millət iki dövlət deyiriksə, bir-birimizi daha yaxından tanımalıyıq. Yaradıcılıq münasibətlərində olmalıyıq və əgər bu mədəniyyət körpüsünün Türkiyə ilə Azərbaycan arasında mənim illər bundan qabaq
bir teatrda çalıştığım ve tərəf müqabili olduğum bizim böyük aktrisamız Məlahət Abbas'a veriyorsə nə yaxşı. Böyük məmnuniyyətlə onun hər bir çağırışına getməyə hazıram. Çünki Türkiyə ilə Azərbaycan arasında bu gözəl münasibətlərin qurulmasında Məlahət xanı kimi sənət adamlarının böyük rolları olub və görürsünüz, bu da davam edir, nə xoş. İnsanlar bir-birini daha çox tanıdıqca bir-birinə bağlanırlar və bu bağlantını da nə yaxşı ki, Məlahət xanım eləyir, çox gözəl. Hamımız böyük məmnuniyyətlə dəstək olacağı uğurlar. Göründüyü kimi yaradılan sənət körpüsündən bizimkilər də məmnuniyyətlə keçməyə razıdırlar. Teatr səhnəsini ovucunun içi kimi bilən Məlahət xanım elə verilişinin çəkiliş meydanında da özünü suda balıq kimi hiss edir. Rejissor və redaktor ilə tez dil tapan aktrisa aparıcılığın da öhdəsindən gələcək kimi görünür. Texniki heyətin peşəkarlığına isə söz ola bilməz. Hamı yerində və işinin başındadır. Təkcə uzaqdan gələn qonaq gözə dəymir. Amma kulis üçün onu tapmaq su içmək kimi asandır. Maraqlı olan isə əlbəttə ki, onun kulisidir. Kulisimizdə meyvə oluyor. Soyulmamış meyvə olacaq. İlla ki, ben soyacağım, oturacağım onu. Onun dışında çikolata muhakkak olmalı. Kahve, Türk kahvesi çok seviyorum. Muhakkak dua okuyarak çıkarım yayına. Kazadan, beladan, nazardan, kötü enerjiden korusun Rabbim, Allah bizi diye. Dağınıklığı sevmem. Çok titizlik hastasıyımdır. Temizliği çok, hani tertipi, düzeni çok severim. Çıkmadan önce hem sahneye olsun hem kuliste beklerken ailemi ararım. İyi misiniz diye sorarım. İçim rahat eder, öyle çıkarım. Burada konsert verme fikriniz var. Yılbaşında istiyorum. Hatta menajerim Tülay Kırdemir'e dedim ki Instagram hesabımdan da bulabilirler kendisini. Tülay'cığım, ben yeni yıla burada girmek istiyorum. Bana buradan hemen bir konser ayarlıyorsun dedim. Bakalım şimdi görüşmeler halinde. Bakalım nerede sahne alacağız? Məlahət xanım Məlahətini təkcə axşamlarımıza qatmaqla kifayətlənənə oxşamır. Yoxsa ilk çəkiliş günündə yeni layihəsinin anonsunu da etməzdi. Layihə burada durmayacaq, çünki bunun arxası gələcək. Film işində bunu elədik Mahmud ilə Məryəmdə. İndi oradakı dəyərli sənət insanlarını Azərbaycana gətirirəm. Bundan sonra da teatrlar arası belə bir layihəm var ki, bir ortaq əsər tapılsın və o ortaq əsərdə hər iki dövlətin dəyərli aksiyonlar, aktrisaları oynasınlar. Turana qılınçdan daha kəskin ulu qüvvət, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət. Mədəniyyət üçün atılan hər bir addım müqəddəsdir. Təki niyyətimiz də, əməlimiz də mədəni və müqəddəs olsun. Bu qonağımız həm Ögey Ana serialının senaristidir, həm də Barama serialının senaristi və aktrisasıdır. Hər iki seriala yaradıcı əmək sərf eləyən Reyhan Cəfər İsayeva müəllif rubrikamızın qonağıdır. Qarşılayın. Reyhan Cəfər İsayeva kimdir? Reyhan Cəfər İsayeva hazırda senarist. Bəs bundan öncəki təqdimatınız necə olardı? Jurnalist, müxbir, televiziya işçisi. Özünüzü aktrisa kimi sınamaq qərarına necə gəldiniz? Bu bir təklif idi. Ssenari yazmağa dəvət aldım və orada, necə deyim, belə bir təklif elədilər ki, bir rol var. Bizə elə gəlir ki, sənə daha uyğundur. Bu mövzuda Rasim Cəfərdən kömək alırsınız? Əlbəttə ki. Hal-hazırda bu aktrisalıqla bağlı hazırlıqlar gedir və çox müzakirə edirik ki, rolla bağlı, yəni aktrisalıqla bağlı. Belə desəm ki, biraz kobud çıxar, dərs alıram onunla. Ögey Ana yoxsa Barama serialı? Hər halda bu iki işə də başlayanda mən janr fərqliliyi gördüm və ümid edirəm ki, hər iki serial uğurlu olacaq. Niyə ad olaraq məhz Barama seçildi? Qeyd edeyim ki, Barama serialına mən artıq 9-cu seriyadan qoşulmuşam və mən artıq bura gələndə serialın adı var idi. Və mənə elə gəlir ki, bu layihə rəhbərinin ideyasıdır. Ögey Ananın kulisini çəkəndə aktyorlara hansı sualı ünvanlasaq, ssenari müəllifindən soruşun cavabını verirdilər. Sizi tapmışkən soruşaq, serialda nələr baş verəcək? Yəqin ki, bu ilk mərhələdə belə olur. Ssenaristdən soruşun hər şeyi, çünki personajları biz daha yaxşı tanıyırıq, yəni onları biz yaradırıq. Və aktyorlar və digər heyətdə həmçinin ilk öncə hər şeyi ssenaristdən soruşur. Bu əvvəldə belə olur. Sonra artıq hər kəs öz oynadığı rolu tanıyır və belə deyək, nəsə soruşmaya ehtiyacı da qalmır.
Baramanın həm ssenarisini yazırsınız, həm də serialın aktyor heyətindəsiniz. Rol məsələsində ədalətlilik prinsipini necə qoruyursunuz? Deyim ki, çox çətin bir prosesdir. Yəni, özün oynayacağın bir şeyi yazırsan, öz sözlərini yazırsan, öz situasiyanı yazırsan, öncə mənə çətin idi yazmaq. Hətta deyim ki, çox sıxılırdım yazanda, səhnələrimi yaza bilmirdim, amma indi elə bilirəm ki, alınır. Baramanın yoxsa Ögey ananın kollektivi daha doğmadı? Müqayisə olunacaq bir şey deyil bu. Hər ikisi mənim işimdir və hər iki kollektiv mənə çox doğmadı. Amma bir məqam var. Baramada mən həm də aktrisayım. Yəni, bunun fərqini hiss edirəm. Ögey ana serialı Ögey ana filminin uğurunu təkrarlaya biləcək. Serialla film tam fərqli bir janrdır. Serial elə bir şeydir ki, çəkilir, baxılır. Bu, gündəlik həyat tərzi üçün nəzərdə tutulmuş bir janrdır və çəkildi, baxıldı və salam, getdi onun devri. Bu, sənət əsəri deyil. Film elədir ki, o çəkilir və o, belə deyim də, bizim kino tarixində qalır, ömürlük qalır. Ögey ananın ssenarisi yazılanda filmdən bəhrələnirsiniz? Əlbəttə ki, istifadə olunub. Yəni, bunu bizə hər kəs deyir. Filmdəki personajların adları, İsmail, Arif, Cəmilə, yəni filmdəki ilə eynidir demək olar ki. Müəyyən motivləri götürmüşük o filmdən. Özünüz də izləyənlər artıq bilirlər onu. 3 mövsümdür ki, vicdan haqqı reytingdə birincidir. Ögey ana və Barama bu rekordu təzələyə biləcəkmi? Mən bu haqda heç bir şey deyə bilmərəm. Bu tamaşaçının seçimidir, bu zövqdür. Hər halda vicdan haqqı da bizimdir və digər seriallar da bizimdir. Bunu da biz özümüz çəkirik, özümüz yayımlayırıq və hamımız istəyirik ki, hamımız çalışırıq ki, daha uğurlu olaq, tamaşaçının zövqünü oxşayaq. Aktrisa kimi uğurunuza daha çox inanırsınız, yoxsa ssenari müəllifi kimi? Bunu mən cavab verə bilmərəm, çünki özüm də hələ özümə sual verirəm, hələ onun cavabını tapa bilməmişəm. Yəqin ki, bu sözü tamaşaçı deyəcək. Siz şəxsi kulisinizdə kimsiz? Reyhan Cəfər İsayeva. Aktor Rayson Cəfərin həyat yoldaşı və Selcanın anası. Suallara lakonik və siyasətçil cavablar verirsiniz. Həmişə bu qədər diqqətlisiniz, yoxsa? Düşünürəm ki, biraz böyük çıxar. Ağıllı qadın belə olmalıdır. Necə fikirləşək? Rasim Cəfər ağıllı olduğu üçün sizi seçib, yoxsa siz ağıllı olduğunuz üçün onu seçmişsiniz? Mənə elə gəlir ki, təbiət belə qurulub ki, həmişə qadınlar kişiləri seçirlər. Həyat yoldaşınız müsahibənizi eşidəndə sizdən inciməz ki? Əsla düşünmürəm, o özü də həmişə etiraf edir ki, hər şeyi idarə edən qadınlardır. Bu kulislik tamaşaçılara son sözünüz? Seriallara baxın, izləyin, bəyənin, çox tənqid olmayın, təhqirə keçməyin, bizi sevin, bəyənin, dəstəkləyin ki, biz daha yaxşı işlər eləyək. Yeni mövsümdə baxdıqca baxılan ATV-də yeni seriallar başlayıb. Ögey ana, Laləli Saray və Barama. İndi Baramadan danışacaq. Ağlınız İpək Qurdu Tırtılına getməsin, ha? Söhbət serial Baramadan gedir. Nürəddin Mehdixanlı, Namiq Ağayev, Həmidə Ömərova kimi aktyorların yer aldığı Barama serialının anonsu efirdə yayımlanandan tamaşaçılar tərəfindən maraqla qarşılanıb. Yaradıcı heyəti sənətsəl zənginliklə dolğun olan Barama serialının kulisinə yollanırıq. Ötən həftə baxdıqca baxılan kanal yeni mövsümdə telekanalın ən dolaşıq serialını tamaşaçılara təqdim etdi. Milli incəsənətimizin sənət yolunda cavanlı qocalı külünk vuranlarını bir araya yığıb tora saldılar. Başlarına hörülən ipdən xəbərsiz, hadisələrin mərkəzində qalanların başına gələcəklər göz önündə olacaq. Kiminin yolu ipək kimi yumuşaq, kiminin yükü kəpənək kimi yüngül, kiminin də sonu soyuq zindanlar olacaq. Axı bu... Baramadı. Baraman, Samsu, var. Var. Ses var. Ses var. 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 Zvuk var. Var. 507-2-1, səs də 344. Əgər siz də dramı, üstəlik də kriminal dramı sevirsinizsə, deməli, ölmədən öncə baxmalı olduğunuz 10 film siyahınız mütləq ki var. Əksəriyyəti də Qızıl Qlobus, Palma Budağı, Oscar kimi sərhədləri çoxdan keçiblər. Odur ki, Tarantino, Coppola kimi müəlliflərlə başlayan Xaç Atası, Pulp Fiction-la davam edən yolunuzu könül rahatlığı ilə Barama ilə davam etdirə bilərsiniz. Var. Var. Var.
Babi. Şu. Alet şu. Barama həm də nəhayət ki, milli kinomuza, yerli müəlliflərimizə güvənin rəmzidir. Yavaş-yavaş sübut olunur ki, bizimkilərin onlardan heç bir fərqi yoxdur. Oynamaq lazım olanda oynayırlar. Həm də məşhur filmdə deyildiyi kimi, fərqi 8 min manat alıblar. Yoxsa 8 min əcnəbi pulu. Vacib olan istedaddır ki, o da xalqımızın körpəsindən ahılına qədər hamısında var. Ata, xəbərim var. Əmi davə eləyib, köynəyə bütün qan olub. Nə danışırsın? Qarını nə? Nə bilirsən, dava eləyib. Bəlkə yıxılıb. Baramanın çəkiliş meydançası filmin janrı kimi gah həyəcanlandırır, gah kövrəldir, gah da əsəbləri tarıma çəkir. Alınanlarla yanaşı alınmayanlar da olur. Əsas nəticədir ki, sonda üzlərindəki təbəssümdən hər şeyin yolunda olduğunu demək olar. Bu qədər əziyyətin nəticəsini hər 5-ci gün saat 19:15-də ATV-də görəcəksiniz. Hər şey sizin üçündür. Baxın və qiymət verin. Bədahətən söz deyən, bədahətən aktyorluq eləyən söz xiridarı, serialın da xiridarlığına iddialı olan Akşin Fatih qonağımızdır. Qarşılayın. Akşin, xoş gördük. Xoş gördük. Və niyə məhz barama? Bunun iki tərəfi var. Həm bir fəlsəfə tərəfi var, həm ikincisi də PR üçün. Biz söz adamı olduğumuza görə, biz həmişə psixologiya ilə işləyirik. Yəni, bu bir siyasətdir, siyasi bir addır ki, insanların beynində düşündürmək üçün, qızıqlandırmaq üçün bir vasitə olsun. İstədiyinizə nail oldunuzmu? Yəni, bəli, insanlar maraqlandılar? Bəli, bəli, bəli. Bu çox mühüm məsələdir ki, insanları cəlb eləmək üçün, insanları reaksiya vermək üçün onları qızıqlandırmalısan. Bir sözdür, ya düşündürməlisən, ya qızıqlandırmalısan. Bəzi insanlar var ki, düşüncə tərzi güclü olan insanlar bu adın altında bir məna yatdığı, bir fəlsəfə yatdığını dərk eləyirlər bizi tanıdıqlarına görə. Amma gənc nəsil var ki, baraman eşidən kimi deyirlər, yox, biz də ad seçə bilmirlər, bu nə addır, yox bir ipək qurdu, yox bir nə bilim nə falan. Amma özləri də bilmirlər ki, onlar artıq bizim istədiyimiz siyasətə qulluq edirlər. O ad özünü doğruldu. Qeyd elədiniz ki, söz adamısınız və söz adamı olduğunuza görə də sözlə oynayıb insanlara maraqlı bir ad təqdim eləmişsiniz. 2000-ci ilin əvvəllərində çox məşhur meyxanalarınız var idi. İnsanlar tərəfindən dinlənilirdi, bütün gənclər o vaxtda 07 markalı maşınlar, avtomobillər dəbdədi, o maşınların bəzəyi idi o meyxanalar. Niyə meyxanadan uzaqlaşdı Akşin Fatih? Akşin meydan uzaqlaşdı, amma xanədədir. Yəni ki, bunun fərqli-fərqlidir. Biz hal-hazırda da meyxanalar deyirik, yazırıq. Sevgi janrında yazılarımız olur, musiqilər olur, mahnılar olur. Amma sadəcə mən bu şov xarakteri məclislərdə iştirak eləmirəm. Dəyişmələrdə yoxsuz, lor dedirik. Dəyişmələrdə, yəni iştirak eləmirəm. Öz aramızda uşaqların oturanda öz sənətimiz üçün, öz marağımız üçün deyirik, eləyirik filan. Amma ki, yəni o toyxanalardakı dəyişmələr filanlar, yəni oraya artıq girmirəm. O, haram olsun, geç səni tapışıram Allaha mahnıları qaldı elə 2000-ci ilin əvvəllərində, düzdürmü? İndi yəni bu film gedişində də eyni şey təkrarlanır. Əvvəl yadınızdadırsa, ən birinci bizim populyarlaşdığımız vaxtlarda bu nə dala yekə kişisən, bir qız səsi var idi ki, hansı ki meyxanaya biz onu əlavə eləmişdik, bu insanları cəlb eləyirdi. Bu da böyük bir səsküy doğurdu. Yəni biz istədiyimiz kütləni əldə eləyirik və sonra olaraq sənəti göstəririk. Bilirsiniz, yəni ki, bu belədənsə bir siyasi gedişdir ki, insanları düşündürə bilmirsənsə, gərək qızıqlandırasan, reaksiya versinlər. Bir insan gedirsə, çağırırsan, sənə baxmır. Onun ya ayağını dolaşdırmalısan, ya söz atmalısan, ya bir daş atmalısan ki, o dönsün, baxsın sənə. Sənə baxandan sonra deyəsən ki, bəs bağışda, mən səni yolundan saxladım ki, bu səbəblərə görə. Bəzi insanlar var ki, bunu dərk eləmirlər. Elə əvvəldən necə başlayıblar, o cür da gedirlər. Yəni, ancaq istəyirlər ki, marşrutlarda, dayanacaqlarda, filanlarda, sosial şəbəkələrdə bunlar səslənsin, bunlara sənət maraqlı olmur. Məsələn, misal üçün deyirəm, vəfasız mahnısı yazılanda artıq Akşin bugünü, 2017-ci ildə Akşin bugünkü formatını, öz formatını təyin eləmişdimi? Biz artıq 2004-cü, 2003-cü illər elə vəfasız filan haram olsun klipi çıxanda yəqin ki, ona fikir verilmiş tamaşaçılar da görüblər. Mən o vaxtlardan klipləri hətta film formatında
Sujet xətti var idi. Sujet xətti var idi. Biz ona çox meylli idik. 2005-ci ildən sonra biz başladıq Sirat körpüsünün hazırlıqlarına, hansı ki bizim böyük arzumuz idi. O vaxtlar indiki kimi kinoteatrlar yox idi, sponsorlar yox idi. Yəni, əli yalın döyüşə girmişdik. Bizim də bir müsbət tərəfimiz var ki, bizim audio, DVD, kasetlər, disklər falan yaxşı satışı olduğuna görə biz şərt qoyduq studiyanın önünə ki, əgər sizsə biz sizlə davamlı işləyək, bizim film üçün siz bücüzə ayırmalısınız. Yəni, mənim sözümün zanı budur ki, biz əgər bir yola çıxırıqsa, gərək qarşıdakı məqsədlərimizi biz xəritə formasında planlı şəkildə cızaq. Hal-hazırda biz bu serialı başlamaqda da məqsədimiz budur ki, biz kinoteatra çıxmamışdan öncə biz əvvəlcə kütlənin arasında kriminal, melodrama, drama janrını sevdirmək və sonra artıq kinoteatrda nümayiş elətdirmək. Drama, melodram və kriminal dramdan danışdınız. Komediya münasibətinizi öyrənmək istəyirəm. Valla komediya münasibətim gözəldir. Amma bilirsiniz, insan durmadan güləndə də artıq dadı duzu qaçır. Yəni, bizim millət belə millətdir ki, tək gülməklə ötüşmür bunların həyatı, gündəlik tərzi. Yəni, biz təkcə gülməyi bacarmırıq, biz kövrəlməyi də bacarırıq, biz ağlamağı da bacarırıq, qəzəblənməyi də bacarırıq. Biz də belədir də, əgər biri şallıq sarayı tikirsə, tutursa, hamı başlayır şallıq sarayı tikməyə. Biri, misal üçün, çayxana açırsa, hamı başlayır çayxana açmağa. Biri bu kino sahəsində kino komediya tutub deyəni, belə deyək, loru dedilər. Yəni, hamı, heç kim risk eləmək istəmir. Bir-iki nəfər risk elədi, yəni sözün düzü uğursuz alındı, ondan sonra hamının gözü qorxdu. Meyxana ilə bağlı iki sualım qalıb, onu verim, keçək sırf film serial bazarındakı bu yaradıcı söhbətimizə. O 2000-ci ildəki heyət var idi, otururduz meyxana deyirdiniz, yaxın münasibətlər var idi. Onlarla yenə də münasibət varmı? Münasibət var, bəli. Elşənlə bizim həmişə münasibətimiz var. Yəni Elşənlə dostluğunuz davam eləyir? Dostluğumuz davam eləyir. İnşallah ki, ola bilsin, yaradıcılığımız da davam eləsin bir yerdə. Bəzi planlarımız var, ola bilər sürprizlər olsun serialın gedişində. Növbəti sualım belə olacaq ki, heç tutaq ki, qərar verdiniz ki, artıq meyxananın meyindən uzaqlaşıram və başlayıram əsil, necə deyərlər? Əsil xanələrdə addımlamağa. Əsil xanələrdə addımlamağa və orada musiqili bir deyim olsun, nə bilim, sevgi haqqında bir deyim olsun. Dini musiqiyə keçəndən sonra bir peşman oldunuzmu ki, axı mən orada daha çox qazanırdım, axı mən orada daha çox kütləyə açılırdım, kütlə məni o meyxanada daha çox qəbul edir. Yəni, bu bir təzad, bir fikir, bir özünüz-özünüzlə danışmaq oldumu? Təbii ki, insan çətin vaxtlarda bəzi düşüncələrə gəlir, çıxır ki, mən görəsəm bu addımı düz atdım, yoxsa yox. Və mən bir şeyə adım kimi əminəm ki, mən o addımı atmaqda səhv eləməmişəm. Bunu mən o niyyətlə eləməmişdim ki, böyük bir səsküy doğursun, şov biznesi falan da kütlə arasında. Yəni, bu sırf mənim İslama qarşı münasibətimlə əlaqədardır ki, yəni, mən seçimimi elədim, artıq mən düşünürdüm ki, yəni, mənim üçün çox cılızdı meyxana, mənim üçün çox dar çərçivədi meyxana. O səviyyədə qalmaq, yəni, mənim qolumu, qanadımı bağlayır. Mən kinoda, yəni, okeyanda balıq kimiyəm. İstədiyim mahnını da istifadə edə bilirəm, istədiyim sözləri də, istədiyim mesajı da tamaşaçıya ötürə bilirəm, istədiyim janrı da canlandıra bilirəm. Yəni, bura çox böyük bir meydandır ki, hansı ki, mənim uşaqlıqdan ki, arzularım, xəyallarım, fikirlərim var idi, onları burada həyata keçirtmək mənim üçün daha asandır, daha səviyyəlidir, daha da önəmlidir. Və qeyd edəyim ki, bu Barama serialını özünüz maliyyələşdirmişsiniz. Bəli, yəni mənə Allah dostların canını sağ eləsin, dostlar həmişə mənə dayaq olublar. Və mən başqa bir şey də bilirəm, bu sizin Baramanın kulisinə aid bir məsələdir. Respublikanın xalq artisti Nurəddin Mehdixanlıya Baramadan sonra başqa bir teleserialdan təklif gəlib, amma o sizlə çalışdığına görə həmin təklifə yox deyib. İstəyirəm, bu haqda danışaq. Sahədə olan insanlar, hansı prodüsörlər, rejissorlar bilirlər nəcər bir iş başlayıb. Və bəziləri qısqanclığından, bəziləri mərdiməzarlığından başladılar bizim aktyorlara, aktrisalara, yaradıcı heyətə qırmaqlar atmağa ki, cəlb eləsinlər. Hətta bizdən 2 qat, 3 qat artıq maddi vəsaitlər ayırırdılar, vədələr verirdilər. Amma bilirsiniz,
bizim bəxtimiz bir şey də gətirib ki, biz həqiqətən insanlarla, mən şəxsən özüm bu layihəni götürəndə biraz böyük çıxmasın üzərimə. Mən insanlarla çox səmimi danışmışam. Misal üçün, demişəm ki, mənim 1 manat pulum var. Mən sənə 5 manat verə bilmirəm. Amma mən böyük bir iş görmək istəyirəm. Fikrim, ideyam budur, layihəm budur, senarim budur. Razılaşıblar və bəziləri var idi ki, axıra qədər yanımızda qaldılar. Bəziləri də zəif çıxanlar, tələsənlər hansı ki, özlərini yandırdılar. İndi artıq peşman olublar. Bir çoxları geri qayıtmaq istəyir. Hə, gedənlər də oldu. Hə, gedənlər də oldu. Bir çoxları geri qayıtmaq istəyirlər artıq. Bilirsiniz, mən biraz prinsipial adamam. Yəni, söhbət burada kindən, ədavətdən getmir. Yəni, mən belə adamam. Mənim dar günümdə əgər mənimlə çiyin-çiyinə vuruşan adam varsa, o həm mənim yanımda olubsa dar günümdə. Mən axıra qədər onunla bir yerim. Məni dar günümdə qoyub gedən adamla mən bu yanımdakı adamı bir tərəziyə qoya bilmərəm. Nurəddin Mehdixanlı həqiqətən bir bəylik elədi, bir kişilik elədi həqiqətən söz nəsil mənasında. O bizə arxa dayaq oldu. Ən çətin vaxtlarımızda da bəzi problemlərdə dedi ki, narahat olmayın. Ən çətin vaxtda o olmasa bu olacaq. Hansı qapı lazımsa gedib döyəcəyik, əl-ələ verib işləri görəcəyik. Yəni, bir çox adam var. Bizim rejissorumuz, operatorumuz, nə, elə günlər olub ki, yəni, onu burada danışmaq olmur. Həqiqətən, açıqlama vermək olmur ki, o tamaşaçılar gördüklər o gözəlliklərin arxasında hansı müsibətlər deyənir. Uşaqlar çox əziyyət çəkdilər, çox zəhmət verdilər. Allah əziyyətinizi dəyərləndirsin və qeyd elədik ki, dar günümdə qoyub gedənləri yenidən qəbul eləmirəm və bağışlamıram. Dar gününüz, çətin gününüz çox olub. İstər sənətdə, bilirsiniz, istər həyatda, istər baramanın çəkiliş meydançasında fərqi yoxdur. Dar günlərim çox olur. Yəni, bu insan belədir ki, döyülə-döyülə, yəni əzlə-əzlə, yıxla-yıxla, sürünə-sürünə bərkiyir. Xalçanın üstündə böyüyən uşaqla, küçədə torpağın daşının üstündə böyüyən uşaq bir olmur böyüyən. Dağda böyüyən adamla, şəhərdə böyüyən adam eyni olmur. Yəni ki, əziyyət, çətinlik görən insan üçün asan yolla adımlamaq daha rahatdır. Mən dar günlərimdə də heç vaxt yəni Allahdan namid olmamışam. Yəni, Babəkin bir sözü var ki, su çörəksiz qaldığım gün olub, amma ümidsiz bir anım da olmayıb. Mən həmişə ümidlə baxmışam. Ümid edirəm ki, bu cür uğurlu işin arxası daha da yüksəklərə qalxacaq. İnşallah. Bu kulislik Barama teleserialının izləyicilərinə, ATV-nin izləyicilərinə sözünüz. Bilirsiniz, bəzi insanlar çox cılız, tələskən reaksiya verirlər və bəzilər deyir, mən baxmıram bizim kanallara, mən baxmıram bizim seriallara, əşi, bizdə belə. Onlara demək istəyirəm ki, yəni, biz təzə ayaq tutan, beşikdən düşüb ayaq tutan balaca körpə uşaqlar kimiyik. Biz əslində tamaşaçılar dayaq olmalıdırlar. Yəni, biz özümüz özümüzə sahib çıxmalıyıq. Bizə qırağdan heç kimi sahib çıxmayacaq. Ona görə tamaşaçılardan mən dönə-dönə, yəni xahiş edirəm bütün yaradıcı insanların adından ki, özümüz özümüzə sahib çıxıq, özümüz özümüzə qiymət verək ki, hətta o qiymətlik, o dəyərli bir iş olmasa da, yaradıcılıq olmasa da, mən sizi inandırıram ki, bir insana dəstək olub, ona qiymət verəndə, arxada ayaq duranda bir millət olaraq, tamaşaçı olaraq, ki, o insanlar irəli gedəcəklər. Ona görə də özümüz özümüzə dəstək olaq, özümüz özümüzə sahib çıxar. Mən tamaşaçılara sözüm budur. Təşəkkür edirəm Akşin. Çox sağ olun. Meyxananın meyinə atıb, xanasında irəli addımlayan, serial və film sahəsində özünün xanasını yaratmaq istəyən Barama teleserialının layihə rəhbəri Akşin Fatih idi qonağımız. ATV Kulis sizə davam edir. Mövsümün ilk canlı reyting sorğusu rubrikasındayıq. Siz də şəhərin müxtəlif yerlərində ATV-nin mikrofonunu, kamerasını görən kimi yaxınlaşın və sevdiyiniz serialın verilişin adını deyin ki, reytingi məhz siz təyin eləyəsiniz. ATV Kulisin bu dəfəki reyting sorğusu Hüseyin Cavid Parkında başlayacaq. Maraqlıdır, görəsən ATV kanalında yeni mövsümdə yayınlanan verilişlərdən, seriallardan ən çox hansılar izlənir? Yeni mövsümdə ATV kanalına baxırsınız? Əlbəttə ki, ATV kanalı Azərbaycanın ən sevimli kanalıdır, ona baxmasam mümkünatı yoxdur. Seriallardan Baramaya baxıram, Ögeyanaya baxıram, verilişlərdən də ondan sonraya baxıram. Bizim də sən? Laləli Saray. Mətanat xanımı apardığı veriliş, adı Zarafat Zarafat. Bacanaqlar, Şəmişoşu. Yəni, əsas bu ikisinə baxıram. Ögeyana. Laləli Saraydı, Ögeyanadı, bunlara baxıram. Qız atası. Yeni mövsümdə nəyə baxırsan ATV-dən? Heç. Barama serialına baxıram, çox gözəl serialdır.
Əsasən seriallara baxıram mən. Ailəvi baxırıq, bacanaqlara baxırıq, qardaşlara baxırıq. Barama təzə çıxıb deyəsən, ona baxırıq. Zarafat. Kulisə baxıram. Barama, Öcəy ana, bacanaqlar, qardaşlar. Bunlara baxıram. Verilişlərdən Turana baxıram. Səhər-səhər evdən çıxmamışdan qabaq Turanın verilişinə baxıram. ATV səhər də baxıram Turanın verilişinə. Bacanaqlarla qardaşlar favorit. Öcəy ana, barama. Qız atası, qardaşlar. Bir də Barama adlı deyəsən biri var idi, ona vaxt olduqca baxmağa çalışıram. Barama. Öcəy ana, Barama. ATV səhərə baxıram. ATV kanalından da razıyam, həmkək kimi Azərbaycanın nömrə bir kanalıdır. Bu dəfə canlı reyting sorğumuzda 36% səslə ATV səhər, 80% səslə Barama serialı liderdir. Bugün ATV Kulis'in ilk Instagram rubrikasında Barama serialıdır. Barama serialı haqqında nələr yazdılar, nələr. İndi yaxına eləşin, çünki sizin də rəyiniz Instagram rubrikamızda səslənə bilər. Aidə Qədirova, salam Murad bəy, əla serialdır, maraqla baxırıq. Nur Kərimova, gözəldir serial, əsasən Babək, baxırıq. Baxacıyıq, uğurlar. Mələk adlı istifadəçi yazır. Maraqlı serialdır, baxmaq məsləhətdir. Bütün komandaya uğurlar. Renk adlı istifadəçi qeyd edir. Maraqlı serialdır. Ümumiyyətlə, bu mövsümdəki bütün seriallar maraqlıdır. Bütün heyətə uğurlar. Mirəliyeva Şəhanə adlı istifadəçi yazır. Çox maraqlı serialdır. Ümid edirəm, bu səviyyədə davam eləyər. Marağını və reytingini itirməz. Uğurları bol olsun. İlkin Təhməzli, salam, Barama serialı yeni başlayıb. İlk bölümü mənim çox xoşuma gəldi. Maraqlı serialdır. Ən çox da Vasif Əzimova görə baxıram Barama serialına. Nigar Əsədzadə, mən çox bəyəndim. Sevdiyim insanlar rol alıb. Uşaqlığımdan çox sevdiyim Akşim Fatih. Çox sevirəm o insanı. Və təbii ki, Vasif super serialdır. Uğurlar. Zaur Çınarlı, maraqlıdır. Uğurlarınız bol olsun. Sevimli seriallardan biridir. Belə davam edin. Fidan Ramalova, super serialdır. Həqiqətən sevinirəm ki, nəhayət ki, belə bir mövzuya aid Azərbaycanda bir serial çəkildi. Lətif Quliyev, əla serialdır və bu serialı izləmək üçün tamaşaçıya təqdim edən ATV kanalının rəhbərliyinə və bütün heyətə sonsuz təşəkkürlər. Sulduz İmanlı, Barama bu sezon məncə çox reytingli seriallardan biri olacaq. Baxır qaləlikcə, çox əla serialdır. Xüsusilə mənim dostlarım da orada aktyor kimi yer alıblar. Zülalə Sultanlı, salam. Barama serialının ilk tanıtımlarından da aktyorları düzü diqqətimi çəkdi. Amma izlədikdən sonra ssenarini də çox bəyəndim. Səbirsizliklə gələcək bölümləri gözləyirəm. Əla serial olacağına inanıram. Orxan Sahiroğlu, salam, yeni mövsümünüzdə uğurlu olsun verilişiniz. Həmişə reytinglərdə olsun, seriala qalanda ilk bölümü izləmişəm. Uğurlar, yaxşı serialdır, əminəm reytingləri qıracaq. Əlxanlı Vüsal, xoşuma gəlmədi. Aydaş adlı istifadəçi yazır. Fraqmanlara baxdım, maraqlı reytingli olacaq məncə, uğurlar. Bu həftə kulis öz missiyasını tamamladı. Sonda saçma və saqqalımı əl gəzdirdiyinə görə Xəqani küçəsi 12-də yerləşən Trend Studio-da çalışan Usta Babək Nəzərliyə təşəkkür eləyirəm. Siz də öz saçınızı, saqqalınızı, tərzinizi Babək Ustaya əmanət eləyə bilərsiniz. Geyimimə görə isə Binə Ticarət Mərkəzində yerləşən Baygi Geyim mağazasına minnətdaram. Payızın ilk kulisi bitdi. 7 gündən sonra ağaclar öz yarpağını tökməyə başlayanda, payızın ilk yağışı göydən üzümüzə nurlananda yenə görüşəcəyik. Biz gələnə qədər heç kəsə görüş vədə verməyin və özünüzü kulisinizdəki özünüzdən qoruyun. Allah amanında.